dəfəki verilişimizdə biz sizə Müdafiə Nazirliyinin Gədəbə rayonu ərazisində yerləşən ensaylı hərbi hissəsi haqqında məlumat verəcəyik. Vətənimizin düşmənlə üzbəüz mövqelərdə yerləşən bölgələrində hərbi xidmət keçən əsgərlərimiz daha cəsur və iradəlidirlər. Onlar həm təbiətin sərt sınaqlarından uğurla çıxır, həm də mənfur düşmənin hiləgər cəhdlərini böyük rəşadət və şücaətlə dəf edirlər. Bu baxımdan düşmənlə ümumi sərhəd xəttinin uzunluğu 123 kilometr təşkil edən Gədəbəy bölgəsində xidmət edən vətən oğullarının fədakar fəaliyyəti fikrimizə sübutdur. Qeyd edək ki, bu bölgənin 27 kəndi düşmən mövqeləri ilə üz-üzədir. Müdafiə Nazirliyinin Gədəbəydə yerləşən ensaylı hərbi hissəsi 1993-cü il dekabrın 24-də yaradılıb. Hərbi hissə yarandığı ilk gündən düşmənlə silahlı mübarizədə öz fəal və döyüşkən mövqeyi ilə seçilib. Burada xidmət edən əsgərlər istər döyüş hazırlığı, istərsə də təlim və sıra intizamı baxımından nümunəvi keyfiyyətlərə malikdirlər. Onlar xüsusilə qış aylarında sərt iqlim şəraitinin diktə etdiyi şərtlərə qarşı yüksək dözüm və iradə nümayiş etdirirlər. Hər hansı bir düşmən tərəfdə hərəkət gördükdə dərhal rabitə vasitəsilə məlumat verilsin və düşmən zərərsizləşdirilsin. Ola, ün! Ustadımla, hoş! Kiçik Qafqazın orta və yüksək dağlıq qurşaqlarında yerləşən Gədəbəy ərazisində uca zirvələri olan dağlar mövcuddur. Məlumata görə bu dağlardan biri də dəniz səviyyəsindən təxminən 3000 metr yüksəklikdə yerləşir. Əsgər verilişinin yaradıcı heyəti bölgədə en saylı hərbi hissədə olarkən, əsgər və zabitlərlə birgə həmin zirvəyə qalxaraq, buradakı döyüş xidmətinin səviyyəsini bilavasitə müşahidə edib və telekameranın yaddaşına köçürüb. Cənab Leytenant, mən döyüşünə baş olduğum zaman hadisə baş verməyir. Birinci mota atıcı manqarlı sniper əsgər Hüseynov. Hal-hazırda biz dəniz səviyyəsindən 3000 metr yüksəkdəyik. Qarşıda düşmən mövqələrdən, ancaq buna baxmayaraq əsgərlərimiz hər zaman burada düşmən postunda postlarda duraraq düşmən mövqələrindən gələcək hər bir təhlükəni dəf etməyə hazırdılar. Onu da nəzərinizə çatdırım ki, bura çox şaxtalı və çox qarlıdır. Bax, budur. Azərbaycan əskəri soyuq səngərlərə öz ürəyinin odunu, közünü verir. Mənfur düşmənin çirkin niyyətlərini gözündə qoymaq üçün silahını cəsarətlə ona qarşı tuşlayır. Azərbaycan əskəri düşmən üzərində çalınacaq qələbəyə gün kimi inanır və bundan fəxarət duyur. O, əsası ümummilli liderimiz tərəfindən qoyulan vətəndaş həmrəyliyinə güvənir və hər zaman qələbə müjdəsi umur. Ensaylı hərbi hissənin döyüş postunda hərbi xidmət üçün zəruri olan optimal şərait yaradılıb. Burada fəaliyyət göstərən müvafiq otaq, mühüm avadanlıq və vasitələrlə təmin edilib. Şəxsi heyət dəniz səviyyəsindən təxminən 3000 metr yüksəklikdə yerləşən bir məkanda hətta televiziya verilişlərini izləmək imkanına da malikdir. Dağlıq ərazidə əsgərlərin fəaliyyətində mühüm əhəmiyyət kəsb edən təxliyyə xidmətinin həyata keçirilməsi üçün müvafiq texniki vasitələrdən mütəmadi istifadə olunur. Bugün əsgərlərimiz dəniz səviyyəsindən 3000 metr yüksəklikdə xidmət aparırlar. Əsgərlərimizin xidmət aparılmaları üçün komandanlıq tərəfindən hər cür şərait yaradılmışdır. Əsgərlərimizin mənəvi psixoloji durumu yüksəkdir və Azərbaycan əsgəri hər an işğal olunmuş torpaqlarımızı düşmən tapdağından azad etməyə hazırdır. Mən fəxr edirəm ki, dəniz səviyyəsinin 3000 metr yüksəklikdə vətənin keşində durub onu qoruyuram.
və düşmənə hər an ağır zərbə vurmağa hazıram. Mən Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin döyüşçüsü kimi ön cəbhədə durduğum üçün, ön cəbhədə xidmət etdiyim üçün fəxr edirəm. Hərbi komandanlığın zəruri məlumatlar toplaması üzrə gördüyü tədbirlər kəşfiyyat fəaliyyətinə daxildir. Kəşfiyyat şəraiti hər tərəfli qiymətləndirmək və düzgün qərar qəbul etmək üçün aparılır. Bu baxımdan hərbi kəşfiyyat strateji, operativ və taktiki növlərə ayrılır. Odur ki, ön cəbhədə yerləşən N sayılı hərbi hissənin kəşfiyyat bölüyü operativ taktiki təlim məşqlərini yerinə yetirərək düşmən tərəfindən gözlənilən diversiya cəhdlərinin qarşısının alınması üzrə praktik vərdişlərini daha da təkmilləşdirir. Bura isə hərbi hissənin təlim poligonudur. Burada müxtəlif bölüklər, müxtəlif vaxtlarda müxtəlif təlimlər keçirirlər. Düşmən hər zaman öz rəqibini məhv etmək üçün bir sıra partlayıcı maddələrdən istifadə edir. Minaların tapılıb zərərsizləşdirilməsində isə kəşfiyyat və mühəndis istehkam bölüklərinin rolu böyükdür. Bu baxımdan kəşfiyyat bölüyünün əsgərləri təlim poligonunda minaların müəyyən edilməsi üzrə müvafiq təlim məşqlərini yerinə yetirirlər. Bu gün gördüyünüz təlimlərlə yanaşı kəşfiyyat bölmələri mühəndis istehkam mahiyyətinin dəf edilməsi məşqləri məşğuldur. Gördüyümüz kimi hərbi qulluqçumuz mina axtaran cihazın vasitəsilə tank və piyada əleyhinə minaların aşkarlanması və yerinin işarələnməsini göstərir. Minaxtaran cihazın vasitəsilə 5-10 cm-lik yer səthindən hündürlükdə 1 metr enində hərəkət etdirək minalara axtarışı keçirilir. Minaxtaran cihazın olmaması vaxtı kəşfiyyat bölmələrinin hərbi qulluqçuları minaları mühəndis şübhə ilə axtararaq aşkar edirlər. Gördüyünüz yerdə hərbi qulluqçu minanı aşkar edir və yerinə işarələyir.
Bu işarədə xüsusi materialdan hazırlanmışdır ki, gecə vaxtı kəşfiyyat bölmələrinin hərəkətini tənzimləmək üçün təyin olunmuşdur. Bu mina aşkarlandıqdan sonra hərbi qulluqçu növbəti minaları aşkarlayaraq yolunu davam edir. Kəşfiyyat bölüyünün operativ taktiki fəallığının gücləndirilməsində silahlı sıra hərəkətləri və fiziki imkanların artırılması üzrə təlim məşqləri də mühüm yer tutur. Polad Biləhli və cəsur Azərbaycan əskəri nəinki istifadə etdiyi müasir silah və texnikanı, hətta öz bədənini də çətin və mürəkkəb sınaqlardan uğurla çıxarır. Hazır ol! Və! Bir! Və! İki! Və! Üç! Və! Dört! Və! Beş! Və! Altı! Gördüyünüz kimi bu bizim yerləşdiyimiz ərazi biraz coğrafi relyefinə görə dağlıq ərazi olduğuna görə burada xidmət aparmaq biraz çətindir. Amma buna baxmayaraq hər zaman burada təlimlər vaxtı-vaxtında keçirilir. Hər zaman əskərlərə zabitlərimiz tərəfindən, gizirlərimiz tərəfindən, komandanlıq tərəfindən hərbi biliklər təlimlər vaxtı-vaxtında öyrədilir, keçirilir və heç vaxtı bu çətin şərait, bu hava, qar, şaxta bizi ruhdan sala bilməz. Biz hər zaman Azərbaycan Respublikasının ərazi bütövlüyünü, onun torpaqlarını qorumağa hazır olmuşuq. Bugün də hazırıq. Hərbi intizam uğurlu müdafiənin təməlidir. Bu mənada həmin intizama tabi olan Azərbaycan əskərinin düşmən üzərində qələbəsi şəksizdir. Qələbə isə çox da uzaqda deyil. Yetər ki, səfərbər olub şığıyaq düşmən üstünə.